اللهم أجرنا من خزي الدنيا وعذاب الآخرة وبالفاتحة. Allah bütün şehitlerimize rahmet. Allah rahmet. Hürmetli valideynler, hürmetli kohumlar, azizler, kent cemaati. Bura bugünkü bu merasime teşrif gelen insanlar. Biz bu günler torpağa bir igid Türk oğlunu, Azerbaycan oğlunu, İslam oğlunu tapşırdık. O bu vətənin yolunda, bu torpağın yolunda, Qarabağın yolunda, ailənin yolunda şəhid olubdur. Özü elə bir oğuldur ki, bu oğul bizdə şəhidlərin fərqi yoxdur. Hansı dərəcədə, hansı rütbədə olmanın nəsumu. Amma o baş leytinant idi, cavan oğlan idi, sabahın generalı idi o. Səhər o, bu elin, bu obanın şan şöhrətidir. Və bu günləri belə bir gənc öz həyatını bizə qurban verir. Və orada molla dedi ki, haqqınızı halal edin, şəhidin üstündə heç kim haqqı yoxdur. Şəhidin haqqı var bizim üstündə. Bizim yeni nəsil hamısı bu bayrağın altından keçib düzlənəcəklər və düşmənə qarşı mübariz olacaqlar. Vətən sağ olsun, Ali Başkomandanımız sağ olsun. Xalqımdan, millətimdən razıyam. Vətən sağ olsun. Nə deyim? Vətən sağ olsun. Üzr istəyirəm, bağışlayın. Mən elə bir oğul böyütdüm ki, xalqa yararım. Birazcık da olsa xalqın... Biraz deyil. Həyat budur. Yəni dedim, bugün qələbəni qazanan kişidir o. Bir belə adam yürüşmüş qələbəni qazanan kişidir o. Bütün şəhidlərimizə rəhmət eləsin. Qanıyla, canıyla. Allah rəhmət eləsin. Allah düşmanımızı həmişə baş aşağı eləsin. Əkil boyun. Əkilləri boyun onda boyun. Allah rəhmət eləsin. Bütün şəhidlərimizə rəhmət eləsin. Allah məqamınızı üzətsin, qardaşlar. Təhmasib Elxan. Hər ikisə çox dəyərli qəhrəman qardaşımız olub. Allah torpağa sana ömür versin, əzizlərinə. Adımın adına ağlar qoymaz, ay balam. Adımın adını yama gülə qoymaz, ay balam, ay balam, ay balam. Qoy canım qoymaz. Biz bugün dünənki döyüşdə Nofəl balamız, Nofəl Yusubov. Dünən şəhid olub. Mən bir gün onu saat 1-də xəbərini aldım. Orxan, Kərbəlay Orxan bana xəbər verdi. Mən səhərdən yatmadım. Elə bildim, elə öz balam, Təymasib indi şəhid olub. Elə bil, həmin yaralarımız təzdən 1-də təzələndi. Allah onun ruhu şad eləsin. Ona şəhid anaları qurban, Təymasibin İlxanın anası qurban. Allah o dünyasını versin, anasına səbir versin. Çətin, çətin, çətindir, çox çətindir dözmək. Allah səbir versin ki, dözə bilsin. Allah üçün.
Allah o dünyasını versin.